xalqımızın tarixi əzəmətini özündə əks etdirən Şahbulaq qalası. Ağdam şəhərinin 10 kilometrliyində yerləşən qala Şahbulaq kəndi yaxınlığında yerləşir və 1751-1752-ci illərdə Qarabağ xanı Pənahəli xan tərəfindən inşa edilib. Elm ədəbiyyatda Şahbulaq qəsri adı ilə tanınan abidə əslində iri qəsr kompleksinin iç qalası olmuşdur. Qalanın divarları 7 metr, bürcləri 8,5 metr hündürlüyündədir. Qəsrin ətrafında geniş hasar çəkilmiş, bazar, meydan, hamam və məçid tikilmişdir. 1993-cü ildə Ağdamın Ermənistan Silahlı Qüvvələri tərəfindən işğalından sonra abidənin memarlıq quruluşu dəyişdirilmiş, ağır artilleriya və tank atəşlərinə məruz qalmışdır. 2006-cı ildə qondarma tarix iddiaları irəli sürülərək qala ətrafında qanunsuz geniş miqyaslı qazıntılar aparılmış, əldə olunan Azərbaycan tarixinə və mədəniyyətinə aid tapıntılar saxta erməni tarixinin nümunələri kimi təqdim edilmişdir. 2016-cı ildə qalanın giriş qapısının önünə sağ və sol tərəfi oval xarakterli tikinti quraşdırılmış. 2017-ci ildə isə Qarabağda keçirilən hərbi manevrlər zamanı atəşə məruz qalaraq qalaya edilən əlavənin sol küncü uçurdulmuşdur. Abidənin divarları üzərindən ornamental oymalar və yazılar silinib, mühafizə divarlarının bayır hissəsi və daxili interyerlər sökülərək mişar daşları və erməni xaçları ilə əvəz edilmişdir. Qala kompleksinin yalnız mühafizə divarları saxlanılmış və kilsə kimi istifadə edilmişdir. Eyni zamanda muzey otaqlarında erməni dilində yazılan saxta erməni tarixini əks etdirən lövhələr də vardır. Bugün Şahbulaq qalasında dalğalanan üç rəngli Azərbaycan bayrağı isə rəşadətli ordumuzun yazdığı real tarixin simvoludur.